60 şimal enində yerləşən şəhərlərdən, bunlar yerləşir 60 şimal enində ərazisində. Şəhərlərdən Sankt-Peterburqun coğrafi uzunluğu 30 şərq uzunluğu. Sankt-Peterburq. 30 şərq uzunluğu. 30 şərq uzunluğu. Sonra birinci sən yazdıq. Helsinki 25 şərq uzunluğu. Helsinki. Sonra Oslo 11 şərq uzunluğu. Oslo 11 şərq uzunluğu. Verilənə yazmaq mütləqdir. Sankt-Peterburq Helsinki arasında ən qısa məsafə, deməli, Sankt-Peterburq Helsinki arasında məsafə 279 kilometr. Oslo ilə bunu tapın. Oslo ilə bunu tapın. Həqiqi sahə. Deməli, Helsinki ilə biz nə üzrə gedirik? Paralel üzrə gedirik. Paralel üzrə gediriksə, gəlin tənasümüzü quraq. 1 dərəcə, yəni 60-cı paraleldə 1 dərəcə qövsün uzunluğu, gedilən dərəcə, həqiqi məsafə. Həqiqi məsafəmiz məlumdur. Həqiqi məsafə 279. Gedilən dərəcəni tapaq. Gedilən dərəcə bərabər. Biri 30, biri 25. 30 şərq uzunluğu, 20 şərq uzunluğu. Eyni olduğu üçün çıxırıq. Olur 10 dərəcə. Gətirək yerinə qoyaq, hesablayaq. Deməli, gedilən dərəcəmiz məlum. 1 dərəcə qövsün uzunluğu. Gedilən dərəcə dedik. 30-dan 25 çıxanda. Texnik hesab ola bilər. 5 dərəcə. Həqiqi sahə 279. Buradan da 5 vurulsun. Qövsün uzunluğu bərabər 279. Qövsün uzunluğu bərabərdir 279 bölünsün. Demək, 279 bölünsün 5. Qövsün uzunluğu da bərabərdir 55,8. Bunu tapdıq. 1 dərəcə qövsün uzunluğu bu oldu. İndi gəlin, digərini tapaq. Yerinə qoyaq yazaq. Deməli, 279. Tənasümüzü quraq. 1 dərəcə qövsün uzunluğu neçədir? 55,8. Gedilən dərəcə, həqiqi məsafə. Gedilən dərəcəni tapaq. Bərabərdir. Biri 25 şərq uzunluğu, biri 11 şərq uzunluğu. Çıxırıq. Çünki eyni yarımkürə. Bərabər 14. Yerinə qoyaq yazaq. Deməli, 1 dərəcə 55,8. Gedilən dərəcə 14. Həqiqi məsafə sual. Həqiqi məsafədə bərabərdir. 55,8 vurulsun 14. Vurulsun 14. Həqiqi məsafədə bərabərdir. 781,2. Cavab A. Gürcüstan aşağıda verilmiş miqyaslarla tərtib olunan xəritələrin hansılarının divarda tutduğu sahə kiçik olar? Kəmiyyət böyüdükcə xəritdəki sahə və divardakı sahə kəmiyyət böyüdükcə divardakı sahə azalır. Kəmiyyət böyüdükcə miqyas kiçilir. Demək, kəmiyyət böyüdükcə divardakı sahə azalır. Deyir, daha kiçik olar. Daha kiçik isə kəmiyyət böyük olmaz. Ən böyük kəmiyyətlər 1, 6, bir də 5. 1, 5, 6. Ən böyük kəmiyyətlər bunlar. Demək, ən az sahələr bunlar olacaq. Coğrafi koordinatları 85 şimal, 95 şərq uzunluğu məntəqədən yerin mərkəzindən keçməklə xəyali ox keçirilərsə,
Hardan çıxar? Coğrafi onu digər ucu hansı coğrafi koordinatla malik məntəqədən çıxar? Deməli, yer kürəsi, bu da 85 şimal, 95 şərq uzunluğu. Buradan, bu A'dan bir dənə deyək ki, xəyal ox keçirik. Gəlir çıxır buradan məsələn. Buradan çıxan zaman 85-dirsə olacaq 85 cənubi en dairəsi. 95-dirsə 180-dən çıxırıq. Uzunluq, enlik cənuba dəyişir. Cənub 85 cənub en dairəsi. Bunlar A-nan C getdi. Uzunluq isə 180-dən çıxırsan 95. Bu da bərabərdir 85 şərqdirsə qərb uzunluğu. Deməli, cavab C variantı. Enlik cənubu dəyişir, uzunluq isə 180-dən çıxırıq, amma fərqli yarımkürədə. Silindrik proyeksiyalar tərtib olunmuş xəritə hansı iki məntəqə arası məsafə tərifi yoxdur. Silindrik proyeksiyada biz dedik ki, kürə silindrin daxilinə yerləşdirilir. Və silindrin daxilinə yerləşdiriləndə burada ekvator xəttində tərif olmur. Ekvator. Sıfır tərifli xəttdir. Yəni, ekvatordan tərif olmur. Bu sıfır tərifli xəttdir. İndi biz burada da baxırıq ki, hansılar ekvatordan yerləşir. K-la L məntəqəsi ekvator üzərinə. Burada tərif yoxdur. D variantı. Xəritənin xüsusi miqyasına əsasən K-L məntəqə arasında ölçülmüş məsafə 25 cm-dir. Deməli, biz dedik ki, xəritənin xüsusi miqyasları adətən paralel dərəcə toruna görə hesablanır. Paralel meridianlara görə. İndi burada KL xəritə məsafə 25 cm. Xüsusi miqyas. Bu məntəqələrin yerləşdiyi coğrafi enliklər arasında dərəcə fərqi 20 dərəcə. Enliklər arasında 20 dərəcə. Məsələn, L ilə K. Bunlar arasında paralellərin dərəcəsi 20 dərəcədir. Xəritədəki məsafə tərifi isə 10 kilometrdir. Məsafə tərifi. Necə tapırdıq? Məsafə tərifi deməli, məsafə bərabərdir. Miqyasla uzunluq çıxılsın dərəcə toru uzunluq. Yəni, burada deyək, tərif nə qədərdir? 10 kilometrdir. Deməli, 10 kilometr bərabərdir. Bunun üzərinə yazaq. 10 kilometr bərabərdir. Miqyas uzunluq çıxılsın dərəcə uzunluq. Yəni, tərif 10-dursa, miqyasın uzunluğu dərəcə tonuzu 10 kilometr çoxdur. Nəzərə alaraq, məntəqələr eyni meridian üzərində, eyni meridian üzərində nəzərə alaraq xəritənin baş miqyasını təyin edin. Deməli, birinci biz bunlar arasında xəritə məsafəni tapdıq. Nə soruşur? Baş miqyası təyin edin. Biz xəritdəki, daha doğrusu 1 sm miqyas, baş miqyas tapırıq. Xəritdəki məsafə, həqiqi məsafə. Burada biz xəritdə məsafə 25 cm. K məntəqə 25 cm verilib. Biz burada nəyə tapmalıyıq? Həqiqi məsafəni tapmalıyıq. Həqiqi məsafəni necə tapaq? Həqiqi məsafəni gəlin tapaq. Deyir ki, bunlar arasında dərəcə fərqi nə qədərdir? 20 dərəcə. Və meridian üzrə tənasüb quraq. 1 dərəcə 111 kilometr. Gedilən dərəcə həqiqi məsafə.
Gedilən dərəcədə deyir burada 20 dərəcə. Burada da yazıb. Yerinə qoyaq. 1 dərəcə 111 kilometr. Gedilən dərəcə 20 həqiqi məsafə. Buradan da həqiqi məsafə bərabər 111 vurulsun 20. Bu da bərabərdir 2220. 2220. Deməli biz meridianla burada biz həqiqi məsafəni miqyasla tapıb dərəcə torunu miqyasla tapıb həqiqi məsafə miqyas. Deməli bizim meridiana görə həqiqi məsafəmiz 2220 kilometrdir. 2220 kilometr. İndi bu gəlin burada yazaq. Biz 10 bərabər burada deyirək tərif miqyasla yəni uzunluq çıxılsın. Dərəcə torundan uzunluq 2220. Buradan da uzunluq miqyasa görə bərabərdir 2220 üstə gələ 10. O da uzunluq miqyas bərabərdir 2000 deməli üzərinə gəlir, çıxılsın üzərinə gəlir. 2230. Deməli biz miqyasla uzunluq 2230. Gətirək burada yerinə qoyaq yazaq. 1 santimetr miqyas xəritə məsafə nədir? Burada vermişdir. 25 santimetr. Burada yazmışıq. 25 santimetr. Uzunluq miqyasla. Yəni həqiqi məsafə miqyasla 2230. 2230 kilometr. Buradan da miqyas vurulsun 25 bərabər 2230. Miqyas bərabərdir 2230 bölünsün 25. Bu da bərabərdir miqyas 89,2 vururuq 100 minə. Çünki 1 kilometr 100 min santimetrdir. 1 vergül silib, 1 sıfır silib. 4 tane sıfır yanına gəlir. 8, 9, 2, 1, 2, 3, 4. Eləyəcək 8.920.000. Cavab C variantı. Bir daha deyirəm, burada biz tənasübü qurduq. Burada miqyasla biz tapmalıyıq uzunluğu. Bu bizdə belə, bu 2220 tapdıq burada. Bu həqiqi məsafə, bu dərəcə toru ilə idi. Dərəcə toru. Amma biz xüsusi miqyas tapmaq üçün miqyasdan istifadə edib uzunluğu tapmalıyıq, həqiqi məsafəni tapmalıyıq. Və sonra da gətirib yerinə qoyduq, tapdıq.